Səhər oyanan kimi qəhvə içmək bəzi sağlamlıq problemlərinə səbəb olur. Yuxu üzrə mütəxəssis Rex Hisab qəhvə içmədən oyana bilmirəm deyənlərə xəbərdarlıq edib. Mütəxəssis bu içkini oyandıqdan ən az 1 saat sonra içilməsini məsləhət görüb. Hisab beynimizin gün boyu adenozin adlı kimyəvi maddə istehsal etdiyini və bu maddənin çoxalması nəticəsində yuxu ehtiyacının da artdığını vurğulayıb. Kafein içmək isə insanları oyaq saxlayır və adenozin reseptorlarını blok edir. Bundan əlavə bəzi araşdırmalar müntəzəm qəhvə istehlakının Parkinson xəstəliyi, Alzheimer və 2-ci tip diabet riskini azaltdığını göstərib. Üstəlik, gastroenteroloqlar qəhvənin qara ciyərə də xeyri olduğunu bildirib. Qeyd edək ki, 1 oktyabr Beynəlxalq Qəhvə Günü kimi qeyd olunur.